Salam, hoş gördük. İqtisadiyyat xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq. İşğaldan azad olunmuş ərazilərdə sahibkarlıq və biznes fəaliyyəti ilə məşğul olmaq üçün Azərbaycanda Qadın Sahibkarlığın İnkişafı Assosiasiyasına 343 layihə təqdim edilib. Assosiasiyadan verilən məlumata görə layihələr əsasən Füzuli, Hadrut, Ağdam və Zəngilan rayonlarını əhatə edir. Bu layihələr regionlarda təndir sexlərinin açılması, Qarabağda kənd təsərrüfatı məhsullarının istehsalı ilə bağlıdır. Qeyd edək ki, hazırda ölkədə qeydiyyatda olan 1 milyon 168 min sahibkardan 250 mindən çoxu qadındır. Avstriya mətbuatında Azərbaycan 2023-cü ildə Avropaya qaz tədarükünü artıracaq sərlövhəli məqalə dərc olunub. Məqalədə Prezident İlham Əliyevin Azərbaycan telekanallarına verdiyi müsahibəyə geniş diqqət ayrılıb. Azərbaycanın bu il Avropa İttifaqına 12 milyard kubmetr qaz tədarükünə dair hələ aylar əvvəl əldə edilmiş razılığa xüsusi diqqət çəkilib. Qeyd olunub ki, 2023-cü ildə Azərbaycan ümumilikdə 24 milyard kubmetr qaz ixrac edəcək ki, onun da yarısı Avropanın payına düşür. İndiyədək bu göstərici illik 8,1 milyard kubmetrə bərabər idi. Sonda bildirilib ki, 2027-ci ildən etibarən qaz nəqlinin həcminin daha da artırılaraq illik azı 20 milyard kubmetrə çatdırılması planlaşdırılır. Bugün Mərkəzi Bankda növbəti valyuta hərracı keçirilib. Hərraca tələb 35 milyon Amerika Birləşmiş Ştatları doları təşkil edib və tam təmin olunub. Manatın orta çəkli məzənnəsi hərrac zamanı 1 manat 70 qəpik səviyyəsində formalaşıb. New York'un NYMEX əmtəa birjasında təbii qazı olan futures kotirovkalarının qiyməti azalıb. Belə ki, fevralda çatdırmaq şərti ilə təbii qazı olan futureslərin qiyməti 1 milyon BTU-ya görə 1,6% azalaraq 3654 dollar təşkil edib. Mavi yanacağı ehtiyatları kifayət qədər zəngin olan Azərbaycan Avropanın enerji təchizatında artıq öz sözünü deyib. Ölkəmizdən təbii qaz almaq istəyənlərin sayı da getdikcə artır. Bəs Azərbaycanın mavi yanacaq resursları nə qədərdir? Əməkdaşımız Əli Rızayevin sujeti bu haqdadır. Kifayət qədər böyük potensial bugün üçün təsdiqlənmiş minimal hədd 2,6 trilyon kubmetr. Amma bundan daha çox təbii qaz hasil etmək imkanları var. Потому что опыт нашей деятельности на нефтяных месторождениях говорит о том, что запасы намного превышают изначальные оценки. По мере бурения, по мере применения новых технологий, а газовая отрасль Азербайджана будет поставлять на международные рынки свои ресурсы как минимум 100 лет, то есть по мере того, как технологии будут развиваться, будут возможности добывать больше. Поэтому 2,6 триллиона – это минимальный доказанный уровень нашего потенциала. Dövlət başçısı bildirib ki, işlər plan üzrə getsə, bu il Abşeron yatağından 2024-cü ildə isə hər hansı forsmajor maneələr olmasa, Azəri-Çıraq günəşli yatağında dərin qaz hasilatı baş tutacaq. Perspektiv yataqlar strukturunda ən ümid verici qaz bloklarından olan Abşeron yatağının karbohidrogen ehtiyatları 350 milyard kubmetr qaz və 45 milyon ton kondensat həcmində qiymətləndirilir. Bu strukturda hasilatın pay bölgüsü sazişi hələ 2009-cu ildə SOCAR və Fransanın Total şirkəti arasında imzalanıb. Total şirkəti 3 il bundan öncə özünün Abşeron yatağından ilk qazını hasil etməli idi. Ancaq indiyənəcən bu bir neçə dəfə təxirəs alınıb. İndi sonuncu dəfə qeyd edildiyi kimi bu 2023-cü ildə gözlənilir. Abşeron yatağı ilə yanaşı Azərbaycanın digər perspektiv qaz strukturları da mövcuddur. Məsələn, 300 milyard kubmetr həcmində qazı olan Ümid yatağında mavi yanacaq hasil edilir. Eləcə də Babək strukturunda qaz ehtiyatları 400 milyard kubmetr həcmində qiymətləndirilir. Eyni zamanda Asiman, Şəfəq, Naxçıvan və s. strukturlar da ölkənin qaz balansı ilə yanaşı Azərbaycana cəmlənən diqqəti də bir qədər artıracaq. Əgər biz son 4 ilin statistikasına baxsaq, yəni 2018-dən 2022-ci ilə qədər, biz görürük ki, Azərbaycan sadəcə son 2 ildə 26 milyarddan 34 milyardı aşan bir həcmə gəlib çatıb qaz hasılatında, özdə bu əmtəlik qazdır. Yəni, bazarda istehlak edilə biləcək həcmlərdir. Və bundan sonraki gələn ildə Azərbaycanda qaz hasılatı artacaq.
Qeyd edək ki, 2021-ci ildə Avropaya 8 milyard kubmetrdən çox qaz tədarük edilmişdirsə, 2022-ci ildə bu həcm 12 milyard kubmetrə çatdı. Bu il isə qaz tədarükünün 24 milyard kubmetrə çatacağı gözlənilir. Görünən odur ki, Azərbaycan qlobal qaz bazarında ciddi aktora çevrilir. Növbəti addımda artıq TANAP və TAP-ın buraxılıcılıq qabiliyyətinin 2 dəfə artırılması ilə bağlı planların hazırlanması var. Əli Rızayev, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Azərbaycan uzun illərdir ki, böyük vəsaitlər hesabına nəqliyyat sektoru üzrə irimiqəs layihələr icra edir. Rusiya-Ukrayna müharibəsi isə ölkəmizin tranzit logistika sahəsində gördüyü işlərin əhəmiyyətini daha da artırdı. Azərbaycan ərazisində həm orta dəhliz, həm də şimal-cənub nəqliyyat dəhlizi ilə bağlı bütün əsas işlər artıq yekunlaşıb. Hazırda sadəcə olaraq dəmir yolunun bir hissəsində, xüsusilə Bakı-Yalama xəttində modernləşdirmə işləri aparılır. Sonrakı mərhələdə isə Ələt-Astara dəmir yolu xətti də müasir tələblər cavab verəcək hala gətiriləcək. Görülən işlər Azərbaycanın nəqliyyat logistik imkanlarının artırılması hesablanıb. Məsələn, təkcə şimal-cənub nəqliyyat dəhlizi ilə Azərbaycan ərazisindən mərhələli qaydada 15 milyon tondan 30 milyon tona qədər yük daşına bilər ki, bu da çox böyük həcmdir. Bunlar Azərbaycanın bütün tranzit potensialının kiçik bir faizini təşkil edir. Məhz buna görə də Şimal-Cənub Nəqliyyat Dəhlizi orta dəhlizlə rəqabət apara biləcək layihədir. Ölkəmiz orta dəhlizlə bağlı da ardıcıl siyasət aparır. Azərbaycanın təşəbbüskarı olduğu və 5 il öncə istifadəyə verilən Bakı-Tbilisi-Qars dəmir yolunun ötürmə qabiliyyəti isə hazır ki 1 milyon tondan 5 milyon tona qədər çatdırılacaq. Amma həcmin bu qədər artılmasına baxmayaraq, Zəngəzur dəhlizi kimi yeni alternativ yolların yaradılmasına tələbat böyükdür. Orta Asiyadan gedən yüklər üçün də yeni yollar olmalıdır və Xəzər üzərindən keçən yol çox cəlb edicidir. Həm vaxt baxımından və eyni zamanda biz bu yolu iqtisadi cəhətdən daha cəlb edici etməliyik. Müştərək tarif siyasətini həyata keçirməklə. Və burada da hesab edirəm ki, danışıqlar müsbət istiqamətdə gedir. Yəni, təkcə Orta Asiya ölkələrinin yük göndərmə potensialını nəzərə alsaq və ora gedən, Avropa istiqamətdən gedən yükləri nəzərə alsaq, görərik ki, hətta biz bütün vaxt bu layihələri icra etsək və genişləndirsək, yenə də çatmayacaq. Ona görə Zəngəzur dəhlizinin iqtisadi səmərəsi heç kimdə şübhə doğurmamalıdır. Əlbəttə, bizim üçün bu layihə təkcə iqtisadi və nəqliyyat layihəsi deyil. Bu, bizim üçün strateji bir layihədir və biz tam əminik ki, bu layihənin reallaşması bizim təbii hüququmuzdur. Rusiya-Ukrayna müharibəsi Azərbaycanın tranzit logistika sahəsində gördüyü işlərin əhəmiyyətini daha da artırdı. Ötən il Azərbaycan üzərindən daşınan yüklərin həcminin 34% artması da bunu bir daha təsdiqləyir. Rusiyanın Şimal-Cənub dəhlizi vasitəsilə İran, Türkiyə və Hindistanla əlaqəsi üçün Azərbaycan amili mühümdür. Azərbaycan nəqliyyat qovşağı kimi əhəmiyyəti böyükdür. Bu əhəmiyyət Şimal-Cənub və Şərq-Qərb istiqamətlərinə çatdırılmaların yüksələn həcmini nəzərə alaraq gələcəkdə də yalnız artacaq. Bu da təbii ki, Transxəzər nəqliyyat dəhlizindən daha geniş şəkildə istifadə edilməsi anlamına gəlir. Bu kontekstdə dəhlizin genişlənməsi və xüsusən daha çox yüklərin Avropadan Asiyaya, Asiyadan Avropaya daşınması və təbii ki, regionun rolunun artması türk dövlətlərinin gəlirlərinin xüsusi təsir göstərir. Portlar vasitəsilə yüklərin Xəzər dənizi üzərindən daşınması və artıq Azərbaycanda, Qazaxıstanda, Türkmənistanda RoRo terminal var. Bu da yüklərin daha qısa müddətdə daşınmasına imkan verir. Xatırlatma üçün qeyd edək ki, Çindən Türkiyə və Avropa ölkələrinə həm yük, həm də konteyner daşımaları üçün 2014-cü ilin fevralında Transxəzər Beynəlxalq Nəqliyyat Marşrutunun inkişafı üzrə Koordinasiya Komitəsi yaradılıb. 2022-ci ilin martında isə Azərbaycan, Gürcüstan və Qazaxıstan tarifləri müəyyən edilməsi, yük bəyannaməsi, vahid aidi hərlərdən istifadə və tranzit yüklərin konsolidasiyası ilə məşğul olan birgə müəssisənin yaradılması barədə razılığa gəliblər. Sonradan Türkiyə də bu layihəyə qoşulub.
Birgə müəssisə 2023-cü ilin əvvəlində və ya ortalarında rəsmi qeydiyyatdan keçəcək. 2022-ci ilin 9 ay ərzində bu marşrut üzrə yükdaşımaların həcmi 2021-ci ilin müvafiq dövrü ilə müqayisədə 2,7 dəfə artaraq 1 milyon 84 min ton təşkil edib. Ümumilikdə bu marşrutla ildə 10 milyon tona qədər yük, o cümlədən 200 minə qədər konteyner daşımaq imkanları var. Bu, nəqliyyat marşrutunun etibarlığını, təhlükəsizliyini yüksək səviyyədə olması ilə şərtləndirilir. Əgər belə olmasaydı, Qazaxıstanın Kazatomprom şirkəti Transxəzər beynəlxalq nəqliyyat marşrutu ilə Kanadaya uran ixrac etməzdi. Samir Cabbarov, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərləri davam edir. Azərbaycanın sığorta bazarı üçün yenilik. Bu yenilik hər iki tərəfin, həm sığortalıların, həm də sığortaçıların işini rahat qurulmasına imkan verəcək. Mövzunu əməkdaşımız Səbuhi Vaqifoğlu davam etdirəcək. İzləyək. Sığorta hadisəsi baş verən zaman mübahisə doğuran məsələlərdən biri zərərin qiymətləndirilməsidir. Çünki sığortalı zərərin daha çox, sığortaçı isə daha az məbləğdə qiymətləndirilməsinə maraqlıdır. Belə mübahisələrin həlli üçün Azərbaycanda müstəqil ekspert institutu yaradılır. Məqsəd sığorta hadisəsi baş verən zaman zərərin ədalətli qiymətləndirilməsidir. Bəs bu ekspertlər necə seçiləcək? Reyestrdə olan müstəqil ekspertlərdən biri seçilməsi üçün proses belə başlayır. Onlardan 3 nəfərini sığortalı müəyyən edir. O 3 nəfər arasından da bir nəfəri sığortaçı seçir. Beləliklə, bu seçimdə tərəflərdən hər hansının bir diktəsinin qarşısı alınır və beləliklə, deməli, müstəqil ekspertində həqiqi müstəqilliyi təmin olunur. Bunun üçün də qanunvericiliyə müvafiq dəyişikliklər təklif eləmişik. Müvafiq qanunvericiliyə dəyişikliklər edildikdən sonra müstəqil ekspertlər imtahan və müsahibələrdən keçməlidir. Səbuhi Vaqifoğlu, Xalid Əliyev, İqtisadiyyat Xəbərləri. Dünya birjalarında misin qiyməti kəskin artıb. Pandemiya dövründə rekord həddə ucuzlaşan bu metalın qiymətində indi sıçrayış baş verib. Bəs bahalaşmanın müsbət və mənfi tərəfləri hansılardır? Əməkdaşımız Vüqar Ələskərov bu məsələyə aydınlıq gətirməyə çalışıb. Bu səhər birjaların çoxunda misin qiyməti 9000 dolları keçib. Ötən günkü seanslarda qiymət 8988 dollar idi. Başqa sözlə, 2 gündə təxminən 2% bahalaşma qeydə alınıb. Bu, yaydan sonra metalın qiymətindəki ən ciddi bahalaşmadır. Əvvəlki illərə nəzər salsaq görərik ki, Çin və başqa ölkələrdəki sərt karantin tədbirləri misin 25% edək ucuzlaşmasına səbəb olmuşdu. 15 iyul 2022-ci ildə bu metalın bir tonunun qiyməti 6955 dollara inmişdi. Sözü gedən tarixdən bugünə qədər 30% artım qeydə alınıb. Yaxın vaxtlarda da bahalaşma ehtimalı böyükdür. Əgər birinci səbəb Çindəki canlanmadırsa, ikinci amil dolların əsas valyutalara nisbətdə ucuzlaşmasıdır. Çünki xam mal birjalarında bütün əməliyyatlar məhz yaşıl valyuta ilə həyata keçirilir. Bahalaşmanın həm müsbət, həm də mənfi tərəfləri mövcuddur. İqtisadçıların Dr. Miss dedikləri bu qırmızı metala tələbatın artması iqtisadi canlanmanın əlamətidir. Çində karantin tədbirlərinin ləğv edilməsi bütün növ xam mala tələbatı artırıb, lakin misə tələb daha yüksək olub. Əslində, bu bahalaşmanın əks tərəfinə diqqətə saxlamaq lazımdır. Misin bahalaşmasına həm iqtisadi artımın göstəricisi, həm də inflyasiya yaradan amil kimi baxmaq lazımdır. Metalın bahalaşması yüksək, hətta deyərdim ki, uzun müddətli inflyasiyanın əlamətidir. Məhz bu amil sərmayəçiləri çəkindirir. Qeyd edək ki, birjalarda bahalaşma təkcə mislə məhdudlaşmır. Son günlərdə mislə yanaşı, alüminium, sink və digər əlvan metalların da qiyməti artıb. Bahalaşmanın səbəbləri isə eynidir. Vüqar Ələskərov, Rauf Məmmədov, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, bugünlük də bu qədər. Mən sizinlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.